Hörmətli tamaşaçılar, yaxın şərqdə faciə ardıcı yaşanır. İsrail ordusunun Qəzza zolağının cənubundakı Rəfah şəhərinə hava hücumu növbəti dəfə mülki şəxslər arasında çoxsaylı insan tələfatına səbəb olub. Məcburi köçkünlərin məskunlaşdığı çadır düşərgəsinə tuş gələn artilleriya zərbəsi nəticəsində aralarında qadınlar və uşaqlar da olmaqla 21 nəfər həlak olub, çox sayda adam yaralanıb. Tələfatın artacağı istisna edilmir. Faciənin qeydə alındığı ərazi əvvəllər İsrail ordusu tərəfindən humanitar zona elan edilmişdi. Bir gün əvvəl Rəfahdakı Tələs Sultan qaçqın düşərgəsində indirilən zərbədə 46 nəfər həlak olmuş, 250-ə də insan yaralanmışdı.